Prezident İlham Əliyev mayın 29-da qaz ixrac edən ölkələr forumunun baş katibi Yuri Sentyurini qəbul edib. Dövlətimizin başçısı qaz ixrac edən ölkələr forumunun baş katibi Yuri Sentyurinə Cənub Qaz Dəhlizinin rəsmi açılış mərasimində iştirakına görə minnətdarlığını bildirdi. Qaz ixrac edən ölkələr forumunun baş katibi Yuri Sentyurin Cənub Qaz Dəhlizinin rəsmi açılışının əhəmiyyətini qeyd etdi və bu tədbirə dəvətə görə minnətdarlığını bildirdi. O Bakıya bu səfəri zamanı inanılmaz inkişafın şahidi olduğunu qeyd etdi. Dövlətimizin başçısı Azərbaycan ilə qaz ixrac edən ölkələr forumu arasında uğurlu əməkdaşlıq həyata keçirildiyini vurğuladı. Yuri Sentyurin Azərbaycanın qaz ixrac edən ölkələr forumuna müşahidəçi qismində qoşulmasından keçən dövr ərzində ölkəmizin təşkilatın fəaliyyətinin gücləndirilməsinə öz töhfəsini verdiyini xüsusi qeyd etdi. Söhbət zamanı əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı.